Bütün işğaldan zorunmuş ərazilərdə köç prosesi plana uyğun olaraq həyata keçirilir. Heç bir problem yoxdur hər bir bölgədə. O cümlədən bizim Ağdam, Füzuli, Xocavənd rayonlarında da bu proses devam edir. Bilirsiniz ki, Füzuli şəhərində artıq 822 ailə yaşayır. Bugün işğaldan zorunmuş ərazilərdə ən çox yaşayan əhali Füzuli şəhərindədir. İndi bu ilin sonuna qədər biz fikirləşirik ki, Ağdam rayonunda 3 kəndə demək artıq köç prosesinə başlayaq. Orada demək Kəngərli, Xıdırlı və Sarcalı kəndlərinin bərpası ilə bağlı sürətli işlər gedir. Bundan başqa Qərvənd kəndi Ağdamda bərpa olunmaqdadır. Artıq orada torpaq işləri yekunlaşıb, evlərin inşaatına başlanılacaq. Ağdam şəhərinin özündə ikinci kvartal, ikinci məhəllə artıq tikinti işləri başlanılıb. Bütün bu məhəlləyə gələn ilin sentyabr aylarında, sentyabr-oktyabr aylarında ilk köçün baş verməsi nəzərdə tutulur. Və eyni zamanda deməliyəm ki, Füzuli şəhərində Dövlət Yarlı kəndinin və Pirəhmətli kəndinin torpaq işləri yekunlaşıb. Hal-hazırda evlərin tikintisi ilə bağlı layihələrə start veriləcəkdir. Bu yaxınlarda isə Pirəhmətli kəndinin tikintisinə başlayacaq.